Cənab Prezident, sizə müraciət eləyirəm. Bax, mən Şirinov Asif Salmanoğlu. Vəngə kimi getmişəm. İkinci qrup Qarabağ qazisiyəm. Bu Saleh hakimiyyətə özüm də iş adamıyam. Müharibədən sonra gəlib iş adamı olmuşam. Bu Saleh Məmmədov gələndən mənim texnikamı, maşınımı hamısını dayandırıb, mənlə bax, belə prinsip aparır. Bu, müraciət eləmişəm sizə, kanallara, hamısına, indi də yenə müraciət eləyirəm. Bunuma deyinəm, məndən əl çəksin, mənim işimi qaytarım verir. Nədə o, yeyə bilir, biz yeyə bilmirik. O, bu, heç kimin işi deyil, dövlətimizin işidir. Əgər müharibədirsə, mən də gedim müharibəyə. Yox, müharibə deyilsə, dolanmaqdırsa, buna deyinəm, məndən əl çəksin, bunu vabşir rədd elə, heç ora ləyəq adam deyil, quldurdur bu, oğrudur bu. Bunu bir yoxlat gör, bu boyda mülkü, maşını, razını, abrazını, maşını, evləri, villaları, xaricdə evləri hardan alıbdı? Bunu bir deyən varmı ki bir? Bunun bir qavağını alan olacaqmı bir? Bənə varmışıq, neynəmişik, nə pislik eləmişik ki? Mən də dolanmaq istəyirəm, mən də işləmək istəyirəm, banka borcum var adamlara, 2015-dən məni bu günə kimin alladıb bu saxta adam məni alladıbdı. Buna bir görmünün qabağını ala, deyən heç buna gücünüz çatmır, cənab prezident. Sizə müraciət eləyirəm.